Salam dostlar, mən Tadiyev. Bildiyiniz kimi son zamanlar fintech sahəsinə yaxından maraqlanıram. Və bu günlərim Cib haqqında danışacağım. Cib mobil tətbiqi ilk dəfə 2015-ci illər eləz olub və ilk bank mobil tətbiqlərdən biriydi. Cibin əsas üstünlüyü multibank olmasıdır. Yəni siz istənilən bankın kartını bu mobil tətbiqə əlavə edə bilərsiniz. Və üstəlik Cib tamamilə ödənişsizdir. Cib vasitəsilə siz demək olar ki, bütün növ mobil bank xidmətlərindən istifadə edə bilərsiniz. Bunlar kartdan karta pul köçürmələri, bank kreditləri, kommunal və dövlət ödənişləridir. Cibdə bəzi banklar tərəfindən təqdim olunmuş Open Banking xidməti sayəsində siz balansınızı görə və çıxarışları əldə edə bilərsiniz. Cibdə ən çox bəyəndiyim funksiyalardan biri də statistikadır. Bu funksiya sayəsində siz bütün statistikaları izləyə və büdcənizə nəzarət edə bilərsiniz. Cibdə olan bütün ödənişlər və kart məlumatlarının saxlanılması Mastercard və Visa kimi beynəlxalq standartlara uyğundur və PCI DSS kimi tələblərə cavab verir. 2021-ci ilin fevral ayında Cib tamamilə yeniləndi. Play Store-da istifadəçilərin verdiyi yeni rəylər əsasında onu anladım ki, insanlar köhnə versiyanın qaytarılmasını istəyirlər. Ancaq dostlar, mənim səmimi fikirlərimi öyrənmək istəyirsə, Cib mobil banking tətbiqləri arasında top 3-dədir. Bunu onun təqdim elədiyi UX-UI-ə görə deyə bilərəm. Fintech mobil tətbiq istifadəçiləri daha çox tətbiqin rahatlığı, sürəti və intuitiv UI tərəfinə diqqət edirlər. Cibi istifadə edəcəyiniz zaman bütün bu xüsusiyyətləri görə biləcəksiniz. Bir çox mobil banking tətbiqlərinin əsas problemi odur ki, siz qeydiyyat etmək üçün mütləq həmin bankın müştərisi olmalısınız. Kodu əldə eləmək üçün isə bankın filialına yaxınlaşmalısınız. Cibdə isə qeydiyyat sadəcə nömrə elədir. Nömrəyə təqdim olunmuş OTP kodu daxil edirsiniz və qeydiyyatdan keçmiş olursunuz. Əlbəttə ki, e-mail təsdiqini də etməyi unutmayın. Çünki şifrəni unutsanız, məhz e-mail vasitəsilə həmin şifrəni bərpa edəcəksiniz. Əgər e-mail təsdiqi etməsəniz, bu mümkün olmayacaq. Ciblə bağlı hər hansı sualınız yaransa, WhatsApp vasitəsilə əlaqə saxlayın və hətta mobil tətbiq daxilində Cibbota soruşa bilərsiniz. Cibinizə saniyələr içində istənilən qədər kart əlavə edə bilərsiniz. Bunun üçün kartın üzərində olan 16 rəqəm, bitmə tarixi və gizli kod lazımdır. Cib vasitəsilə Cib dostunuza onun kart məlumatlarını daxil etmədən yalnız mobil nömrəsini qeyd edərək pul köçürə və pul istəyə bilərsiniz. Kart məlumatlarını bölüşmək istəməyən insanlar üçün bu möhtəşəm imkandır. Cibdə sevdiyim daha bir funksiya şablonlardır. Müxtəlif ödənişlər və pul köçürmələrini əvvəlcədən hazırladığınız şablonlar vasitəsilə eləyə bilərsiniz. Məsələn, əvvəlcədən yaradılmış avtomatik şablon vasitəsilə siz hər ayın əvvəli 15 manatlıq balans artımı həyata keçirə bilərsiniz. Hətta bir dostum var, 28 manatlıq internet ödənişini avtomatik şablonlar vasitəsilə hər gün 1 manat şəklində ödəyir. Cibi yükləyin, mobil və kommunal ödənişləriniz üçün şablonlar yaradın və nağdsız ödənişlərin rahatlığından zövq alın.